Sankt-Peterburqda taksi fəaliyyəti ilə məşğul olan Hyundai Solaris markalı maşının sürücüsü azərbaycanlı sərnişini güllələyərək hadisə yerindən qaçıb. Bu barədə yerli kütləvi informasiya vasitələri Sankt-Peterburqun hüquq mühafizə orqanlarındakı mənbəsinə istinadən məlumat verib. Oktyabrın 2-si saat 19:44-də Nauki prospekti 2 nömrəli binanın yaxınlığında eşidilən güllə səsi barədə polisə məlumat daxil olub. Hadisə yerinə gələn asayiş keşikçiləri məlumatı təsdiqləyib. Təcili yardım əməkdaşları yaralanan 1995-ci il təvəllüdlü Azərbaycan vətəndaşını xəstəxanaya çatdırıblar. Onun travmatik güllə yarası aldığı bildirilir. Hadisənin təfərrüatı barədə zərər çəkən məlumat verib. Onun sözlərinə görə, maşında yaranan mübahisədən sonra sürücü ona 4 dəfə atəş açıb. Polis 4 mərmi, 1 metal top götürüb və cinayət işinin açılması üçün tədbirlər görülür.